Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Deputat Qənirə Paşayevanın vəziyyəti stabil ağır olarak kalmaqdadır. Biqaz xəbər verir ki, bunu report açıqlamasında deputatın köməkçisi Elbəy Bədrov deyib. O bildirib ki, Qənirə Paşayevanın səhətində heç bir dəyişiklik yoxdur. Vəziyyəti əvvəlki kimidir. Həkimlər bütün lazımı tədbirləri görür. Hər kəsdən xahiş edirəm ki, rəsmi dəqiqləşdirilməmiş informasiyaları yaymayın. İnşallah ki, tezliklə Qənirə xanımla bağlı sevindirici xəbər yazarsınız. Xatırladaq ki, sentyabrın 23-cü saat 03:01 radələrində təbibin tabiliyindəki Abşeron rayon mərkəzi xəstəxanasının təcili və təxirə salınmaz tibbi yardım stansiyasına Qənirə Paşayeva üçün çağırış daxil olub. Ona naməlum mənşəli hipotinik vəziyyət diaqnozu qoyulub. Həkimlər Qənirə Paşayevanın xəstəxana şəraitində müalicəsini məsləhət görüb. Deputat ailə üzvlərinin istəyi ilə təcili tibbi yardım briqadası tərəfindən mərkəzi klinikaya təxliyə olunub. O, süni tənəffüs aparatına qoşulub.